Deyirlər ki, qızlar atalarını həmişə daha çox istəyirlər. Sən də gələrsən, davam edəcək. Özün gələnmiş, hə? Nicat bəstidən. Bu fikrin nə qədər düz və ya səhv olduğunu bilmirəm. Ona biraz bir ver də. Qabağını zadan qaldır da. Nə şirin qızsan, gəl bir əmi səni öpsün. Ağa, deyən nə öpmək istəyirdin, oğlum? Mənə fərqi yoxdur. Əsas odur, atam hər gün evə gəlsin. Pul verirəm, konfet kağızı vermirəm. Bir də köhnə günlərimi yadıma salım. Xəstə nəyə olur anə? Ata, saxla da onu. Atarı dadım. Gələr indi. Mən səfərin meydan qorxuram. Ümumiyyətcə həyat məni sıxır. Kirin. Kirimi neyiz, hələ indi gəlmişik. İşi var, amma diri yoxdur da. Yaxşı valideyn öləndən sonra da uşağının xatirəsində qalır. Çünki mənim atam